Bu ay ərzində indeksləşdirmə nəticəsində ölkədə pensiyalarda növbəti artım olacaq. 2019-cu ildə isə orta aylıq pensiya 15%, yaşa görə 15%, əlilliyə görə 22% artıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, özünəməşğulluq proqramına cəlb edilənlərin sayı 10.354-ə, ünvanlı dövlət sosial yardımı alan ailələrin sayı 70% artmaqla 72.000-ə çatıb. Dövlət başçısının tapşırığına uyğun olaraq bu proqramların 2020-ci ildə də genişləndirilməsi təmin ediləcək. Nazirliyin məşğulluq orqanları tərəfindən 103.028 şəxs münasib işlə təmin edilib. 3.168 şəxs peşə hazırlığına, 135.000-ə yaxın vətəndaş peşə yönümü məsləhət xidmətlərinə cəlb edilib.